2024-cü ildən hər birinizi xoş gördük deyirik, əziz tamaşaçılarımız. Cavab doğrudur. Cavab səhvdir. Mənsur. Qres gəlin. Qarşıda biz istəyirdik ki, kinoman yenə də davam etsin, ona görə düyməni yavaş çəkin. Bu aktrisa Quentin Tarantino'nun 4 filmində çəkilib. Mənsur. Uma Thurman. Elvinlə ayrıca bir oyun keçirəcəyik. Sağ ol. 41 Ronin'dir. Sağ ol. Məsələsə, İmperatorla bağlı şeydir. Yox. Məhz Azərbaycan televiziyası olaraq da biz sizin evinizə xoşbəxtlik sevgi ilə gəlirik. Kinomanı sevin, izləyin, çünki maraqlıdır bura. Kinoman 7 yanvar 12:30-da.